Bu xəstəmiz xəstəxanamızın girişində anidən bayıldı və xəstədə bayılma, huşun itməsi müşahidə olundu. İlkin yardım olaraq təcil yardım briqadamız həmən müdaxilə elədi və xəstədə ürək dayanması təsbit edildi. Sonrasını hiss eləməmişəm özümü. Özümdən getmişəm. Və sağ olsun həkimlər ki, ələxüsus zaman olurlar doktordan ki, o məni həyata qaytardı. Bircə müdaxiləmiz nəticəsində xəstəyə dərhal reanimasyon tədbirləri başlanıldı.